Bizim bütün sahalarda olduğu kimi hərbi və hərbi texniki sahədə də işbirliyi, əməkdaşlıq sürətlə inkişaf edir. Və sirr deyil ki, Türkiyənin hal-hazırda çox güclü hərbi sənaye potensialı vardır və biz də bu potensialdan faydalanırıq. Biz çox sevinirik ki, Türkiyə bugün ən müasir çağdaş silahları, hərbi texnikanı istehsal edir və biz əlbəttə ki, bundan sonra da bu imkanlardan faydalanmaq istəyirik. Necə ki, bugünə qədər və əminəm ki, yaxın zamanlarda hərbi texniki əməkdaşlıq işbirliyi sahəsində Türkiyə bizim üçün bir nömrəli tərəfdaş olacaqdır. Necə ki, bütün başqa sahələrdə bildiyiniz kimi həm siyasi, həm iqtisadi, bütün başqa sahələrdə bizim əlaqələrimiz hesab edirəm ki, bütün ölkələr üçün örnəkdir. Və siz bilirsiniz ki, mən dəfələrlə demişəm ki, bugün dünyada Türkiyə və Azərbaycan qədər bir-birinə yaxın və bağlı olan ölkələr yoxdur. Bu həqiqətdir. Bu həm tarixi və etnik köklərə əsaslanan həqiqətdir. Eyni zamanda biz iki qardaş ölkə öz siyasətimizlə bu birliyi daha da möhkəmləndirdik.